3 gün olar ki, bir dənə kitab almışam. Adı Vaziyyətə Bilmək kitabıdır. Bir iki səhifəsizlərlə bölüşdüm sosial şəbəkələrdə. Eyni zamanda, yəni bu gün də qısa bir diyaloq müəlliflə, müəllifin yanına seansa gələn bir xəstənin arasında keçən bir diyaloq var. O haqqında bəhs edəcəm sizə. Deməli, bu sual soruşur. Deyir ki, qorxularım məni bura yığıb. Yəni bizim dediyimiz, qorxularım artıq məni bura yığıb. Mən əl çəkə bilmirəm, falan qorxum var, falan şeydən qorxuram. Bu şəkildə danışır. Nəhayətində müəllif ona belə bir cavab verir. Bunun səbəbi qorxunun üzərində əgəmənlik qurmaya qalxmanızdır. Yəni qorxunu həmişə yenməyə çalışmanızdır. Normalda yəni hər kəs elə eləyir, biz ən çox da o sözdəyik, bir şeydən qorxuruqsa, onun üzərinə gedib o qorxunu yenməliyik. Amma bunun bir də tərs variantı var, müəllif onun üzərinə durur. Nə deyir? Məsələn, fərqli bir yerdə oxumuşam. Xəstəliyi yenməyə çalışmaq əvvəlində xəstəliklə barışmaq lazımdır. Yəni xəstəliyi sevdiyimiz zaman xəstəlik artıq özümüz yavaş-yavaş tədavi etməyə başlayırıq. Sadəcə bu şəkildə deyil. Gəlin belə bunu şəxslər şəklində ortalığa qoyub məsələni müəyyənləşdirək. Necə olacaq? Məsələn, düşünək xəstəliyi bir insandır. Bizə qonaq gəlib və onu qarşılayırıq. O insanı biz həmən nifrət edəsək, o insandan belə xoşa gəlməz bir rəftarlar, münasibətlər göstərsək, adam nə olar? O hər qaldığı bizə müddətdə bizə əzab vermiş olar. Amma bir də gələn insan nə olur olsun, təbii ki, onun da fəsadları, ziyanları olacaq, o insanın da üzərində yanlışlıqlar olacaq. Bunların hamısını bir də o insanı qəbul edədiyimiz zaman nə olacaq? O insanla keçən vaxtımız dəyərli olacaq. Və təbii ki, o da qonaq olduğu üçün, sabah bir gün çıxıb gedəcək üçün, çıxıb gedərkən də bizə bir şeylər qoyub gedəcək. İndi o şəkildə, qorxularımız o şəkildədir. Qorxularımızın olması bizi qorxuzmamalıdır. Əgər qorxularımız varsa, biz nədən qorxduğumuzu əvvəlcə təsvir edib onu bilməliyik. Qorxu nədən qorxduğumuzu bildiyimiz zaman bizim qorxaq olmadığımızı ortaya çıxardacaq. Çünki bir şeydən qorxuruq, əslində, yəni əvvəlki düşüncəmizdən. Amma o yolda irəliləyirik. Qarşımıza çıxacağını bilirik. Və yenə də irəliləyirik. Yəni qorxaq deyirik, biz cəsarətliyik mənasını verir. Qorxularımızla üzləşmək elə buna deyilir. Əslində, biz səhv başa düşürmüşük. Bu şəkildə. Və başqa bir məsələyə də toxunur. Nə deyir? Deyir ki, qorxulunu düşünmək əvəzinə. Qorxmaq əslindən qaynaqlanır. Özümüzü həmən bir şeylərdən qorumağa çalışırıq. Məsələn, bir körpünün ətraf, bir körpüdə durmuşuq. Ətrafda hər şey faciəvi bir şəkildə üstümüzə gəlir. Orada ilk edəcəyimiz şey aydınlanmaq olmalıdır. Ətrafı aydınlatmaq, işıqlandırmaq. Çünki ətraf aydınlandığı zaman ətrafdakı şeylərin nəyə də qorxunc olmadığını görəcək. Qarşımızdakı şeyləri necə düşünərsək, o düşüncələrimiz bizə bir müəyyən qorxu hasil edəcək. Çünki ətrafdakı hər şeylər, buna əmin ola bilərsiniz, gözəl bir biçimdə yaradılıb və bu gözəllikləri sadəcə görmək lazımdır. Bu da aydınlanmaq olacaq. Günəş düşməyən bir yerdə, qaranlıqda, çox olub məsəl üçün qaranlıq bir yerdə kolları, nə kimi görürük? Kimsə üzərimizə gəlir, orada nəsə bir şeylər xəyal edirik. Əslində qorxuların hamısı bizim xəyalımızda ortaya çıxartdığımız bir görüntülərdir. Bu görüntülərdən qurtulmağın tək yolu da sadəcə əmin olmaq. Nədən qorxduğumuz? Koldan mı qorxuruq, yoxsa düşüncələrimizdən mi? Düşüncələrimizdən qorxuruqsa arınmalıyıq. Arınmaq üçün də ilk öncə aydınlanmalıyıq. Növbəti hissələrdən də kitab həqiqətən çox xoşuma gəldi. İndiyə kimi ilk dəfə ki, bir kitabdan açıram, bir şeylər paylaşıram. Digər oxuduğum kitablardan bu şəkildə etməmişəm. Amma bunda növbəti səhifələrində də yavaş-yavaş kitab oxuduqca sizə də bu şəkildə hissələri bölüşməyə çalışacağam. Bölüşəcəm. Qalın salamat.